Bu Novruz süfrələrə xoşbəxtlik gətirsin deyə 2,5 litrlik məhsulların 2 qızıl qapağını gətir və rəngarəng neon stəkan hədiyyə qazan. Yeni Fatih Ekzotiklə həyatına rəng qat. Suyun təravətləndirən gücü Bonaqva indi yeni qablaşdırmada. Yeni günə yeni Bonaqva ilə başla. Ən yaxşı olmaq üçün vaxtı itirmə ay dostum. Tez qaç, səni gözləyir Bandiyel. Həm gözəlim, həm sulu, həm təzəyim, həm ləziz. 4 saat və budur Bandiyel. Dərladan çıxan kimi düşəcəm Bandiyelə. Təravətimi saxlayacam. Bandiyel, tarladan qablaşdırmaya cəmi 4 saata. İndi sobanız yağı və çirki yandıraraq tək toxunuşla özü özünü təmizləyir. EcoClean Direct. Özü özünü təmizləyən soba. Bosch. Həyat üçün yaradılıb. Kəskin ağrı qəfildən yarana bilər. Qadınlarda periodik ağrılar. Boyunda və beldə ağrı. Layiqli cavab lazımdır. Dexalgin 25. Kəskin ağrıya qarşı kömək edir. Dexalgin 25. Kəskin ağrı ilə güləş. Bax, sənə demişdim də. Demişdim ki, solmayan boyalıq. Axı, belə boya harda var? De bilin də. Panda da var. Panda da var, panda da var, panda da var, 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 var. Panda boya, rəng qatır dünyaya. Abunəçilərimizə daha yaxşı xidmət etmək üçün daim axtarışdayıq və bəzən məhz 20 miqyaslı yeniliklər istəyirik. Əsl yeniliklər dalğasını. Bəli, bəli, burada hər şey yenidir. Yeni interyer bir dəqiq. İşçilər eynidir. Ən əsası, artıq mağazalarımızda yeni xidmətlər mövcuddur. Yeniliklər dalğası. İndi satış və xidmətlər bir yerdə, yeni NAR mağazalarında. NAR. Çünki daha çoxuna layiqsən. Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Yuxarı başa tez keçin oturun yeyin için. Yuxarı başa tez keçin oturun yeyin için. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Ramazan bayramına özel bütün al marketlerde 2,5 kilogramlık Kalinka bitki yağı 13 manat 45 qəpik değil, cəmi 11 manat 99 qəpiyə. Halal Nemət Servilat kalbasanın 1 kilogramı 11 manat değil, cəmi 7 manat 50 qəpiyə. Super fürsətlər, aldınsa aldın. Al evindən içəri, al da hər şey sərfəli. Bu Novruz süfrələrə xoşbəxtlik gətirsin deyə 2,5 litrlik məhsulların 2 qızıl qapağını gətir və rəngarəng neon stəkan hədiyyə qazan.